Salam, xoş gördük siz əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu ayə və hədislər işığında bayramlara həsr olunub. Qonağımız Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, İlahiyyat Məscidinin imamı, fəlsəfə üzrə fəlsəfə doktoru Vüqar Səmədovdur. Vüqar müəllim, xoş gördük. Xoş gördük, ağam. Vüqar müəllim, artıq Ramazanı başa çatdırırıq. Bəli. Və artıq bayram gəlir və mən sizi qarşıdan gələn bayram münasibətlə təbrik edirəm və bütün tamaşaçılarımızı da təbrik edirəm. Buna görə də mövzumuzu bayramlara həsr eləmişik. İstərdim bayramların tarixi haqqında, ümumiyyətlə İslamda bayramın tarixi haqqında məlumat verəsiniz və ondan sonra Ramazan və Qurban bayramına keçək. Bismillahirrahmanirrahim. Ağil müəllim, mən də sizi Ramazan münasibəti ilə və bayram münasibəti ilə, gələcək bayram münasibəti ilə ürəkdən təbrik edirəm, hörmətli tamaşaçılarımızı da. Bayram nə deməkdir? Bayram sevinç, sürur, şənliyi üzə çıxarmaq deməkdir. Ümumiyyətlə, fars dilindən gəldiyi söylənir. Və bayramların biz tarixinə nəzər etdiyimiz zaman görürük ki, eramızdan əvvəllərə gedib çıxır. Daş kitabələrin üzərində bir ov, ovdan sonra, müvəffəqiyyətli ovdan sonra, yəni o toplumun şənliyi etdiyi, buna sevindikləri və toxumun atılması ilə əlaqəli xalqın bərabər şənlik keçirdiklərini biz görürük. Və ümumiyyətlə bayramlar deyə bilərik ki, insanın bir ehtiyacıdır, cəmiyyətin bir ehtiyacıdır. Toplumun bir ehtiyacıdır ki, ortaq şuurun meydana gəlməsi ilə, ortaq sevincin paylaşılması ilə və bayram sayəsində bir çox insanların bir-birlərini ziyarət etməsiləri, keçmişin üzərindən xətt çəkilməsi, yəni barışmalar, bir-birlərini ziyarət etmək, qarşılıqlı yemək yemələr, qarşılıqlı hədiyyələşmək və toplumda demək olar ki, sevincin, sürurun yayılmasına səbəb olur. Və birləşdirici bir ünsür olur bayram cəmiyyət. Tamamilə doğrudur. Yəni, bayramlar birləşdirici ünsürdür. Ortaq şuurun çərçivəsində formalaşmış bayramlar var. Yəni, milli bayramlar deyə bilərik. Bəli, buna milli bayramlar deyə bilərik ki, yəni o xalqın həyatında önəmli günləri əhatə eləyir, o xalqın yəni milli adət-ənənəsində digər xalqlardan fərqləndirən xüsuslar, yəni burada coğrafi, sosioloji, psixoloji xüsusların olduğunu biz görürük. Bir də görürük ki, dini bayramlar. Yəni dini bayramlar da, yəni din də bilirsiniz ki, toplumun həyatına önəmli dəyişikliklər meydana gətirir və dinin də içərisində xüsusi günlər vardır ki, yəni o günlər digər günlərdən üstün tutulmuşdur. Məsələn, bu sizin bu ayırmanız çox gözəl oldu. Çünki bəzən cəmiyyətdə deyirlər ki, xüsusilə müəyyən inanclı insanlar arasında bizimki əsas dini bayramlardır, digər bayramlar bizim bayramlarımız deyil. Bu çox səhv bir yanaşmadır. Milləti millət eləyən, onun milli dəyərləri və eyni zamanda dini dəyərləri birlikdə milləti millət eləyir. Və bu baxımdan bizim milli bayramlarımız da bizim üçün əzizdir, dini bayramlarımız da bizim üçün əzizdir. Və buyurun, siz davam edin. Çox gözəl vurguladınız, Ağır müəllim. Bəzən həqiqətən biz cəmiyyətdə qarşılaşırıq ki, yəni bəzi insanlar ziddiyyət içərisində qalırlar və bunu da söyləyən insanlar var, təbliğ edən insanlar var. Baxırsan ki, milli bayramlarımızı dini bayramların içərisində daxil edərək bu bayramların doğru olmadığını söyləməyə çalışırlar. Halbuki əgər biz təqsimi düzgün qoyduğumuz zaman milli bayramların öz yeri vardır. Millətin tarixində, coğrafiyasında, sosiologiyasında və ənənəsində bu bayramlar elə belə şey deyildir. Yəni, ta bizim ata-babalarımızın adət ənənələrinin yığılaraq bizə gəlməsi və bizim soy kökümüzə nə qədər bağlı olduğumuzu, milli mənəvi dəyərlərə sahib çıxdığımızı, övladlarımıza bunu necə ötürmək lazım olduğunu, yəni milli şuurun formalaşması, yəni əriyib getməməyimiz kimi önəmli xüsuslara malikdir. Ona görə də biz o dəyərlərimizi mütləq qorumalıyıq. Yəni, biz milli bayramlarla, adət ənənənin bayramları ilə dini bayramları bir-birinə qarışdırmasaq, hər şey öz yolunda gedəcəkdir. Məsələn, Yahudilikdə Musa aleyhissalamın Firavunun zülmündən qurtulması, yəni çox önəmli bir gün kimi bayram olunur. Sonra 10 əmrin verilməsi xüsusi gün kimi bayram olunur. Xristianlıqda da həmçinin İsa aleyhissalamın doğumunu
Milad bayramı. Milad bayramı edirlər. Sonra öldükdən sonra onların inancına göre təbii ki, 3 gün sonra dirilməsi hadisəsini bayram edirlər və buna bənzər Pasxa bayramı və bir çox bayramlar var. Pasxa bayramı vardı. Məryəm oğlu İsa dedi: "Ya Allah, ey bizim Rəbbimiz, bizə göydən bir süfrə nazil et ki, o bizim həm birincimiz, həm də axırıncımız, həm bizim, həm də bizdən sonra gələnlər üçün bir bayram və səndən, sənin qüdrətindən bir möcüzə olsun. Bizə ruzi ver ki, sən ruzi verənlərin ən yaxşısısan." Qur'an-ı Kerim, Maide Suresi 114. ayə. Əski türklərdə də biz ümumi türk mədəniyyətinin bir hissəsiyik. Əski türklərdə də, qədim türklərdə də bayramlar çox böyük əhəmiyyət kəsb edir və hətta ellikcə insanlar bu bayramları qeyd edərdilər, şənliklər tərtib edərdilər, böyük süfrələr açılardı, insanlara yemək ikram olunardı. Yəni bu əski türklərdə də bayramlar çox mühüm əhəmiyyət kəsb edir. Özündə etibar edirdi. Həm də yas mərasimlərindəki verilən yeməyə də şölən deyirdi. Ləki bugün Azərbaycanın bir çox yerlərində də ehsan mənasında bu şülən kəlməsindən də istifadə olunur. Çox doğru söylədiniz. Əski türklərdə də möhtəşəm bayramlar olmuşdur, möhtəşəm qurbanlar kəsilmişdir Tanrıya. Bu bizim kitablarda nəql olunaraq detallı şəkildə yəni şahların, xanların necə bayram edildiyini, xalqlar bütünləşdiyini və xüsusi qırmızı paltar geyərək onların huzuruna çıxdığını və o günlərdə xalqın da özünə məxsus geydikləri paltarlar, bişirdikləri yeməklər geniş-geniş yəni böyük qazanlar qoyulardı, böyük yeməklər pişirilərdi, bu 150 metrə uzunluğunda süfrələrdən bəhs olunub ki, xalq yəni birlikdə yeyərdilər, birlikdə içərdilər. O da insanlarda bir birlik, bir mənəvi şuur formalaşdırırdı. Cəmiyyət olma şuurunu formalaşdırırdı. Yəni bu ta qədimdən gəlir. Çox gözəl qeyd elədiniz ki, şölən sözünün həm bayram, həm də yas mənası vardır. Məsələn, İslam dinində də bayrama İyid deyilir. İyidin də bir çox mənası var. Adı, yaudu, İyidun, yəni dönüb-dönüb təkrarlanan şey mənasına. İslamda bayramlara, indi biz bir neçə gün sonra böyük bir bayramı qeyd edəcəyik, Ramazan bayramını. Bilirsiniz, bunun tarixinə biz nəzər saldığımız zaman görürük ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Məkkədə Mədiniyə hicrət edərkən görür ki, Mədinəlilərin iki bayramı var. Nədir bu bayram? Biz bu bayramda çalırıq, oynayırıq, yeyirik, içirik. Yəni, bütpərəsizlə əlaqəli bayramlar. Bəli, və şeirlər söyləyirik. Sonra da dava dalaş meydana gəlir bu bayramlarda. Onu da mən baxdım. O Evs və Xəzrəş qəbiləsi bilirsiniz, bir-bir ilə düşmən yaşayırlar. Yəni, nə qədər bayram etsələr də, birləşsələr də, sonradan onlar biz sizdən bu qədər öldürmüşük, siz bizdən bu qədər və son dava dalaşla bitir. Bəlkə, Vüqar müəllim, tamaşaçılarımıza bu qəbilələr tanış deyil o qədər. Onu qeyd edək ki, Peyğəmbərimiz Mədiniyə gələndə, Mədinədə iki məşhur ərəb qəbiləsi yaşayırdı, Yahudi qəbilələri ilə yanaşı. Bu qəbilələrdən biri Övs qəbiləsidir, digərisi Xəzrəç qəbiləsi və bunlar arasında uzun zamanı əhatə edən böyük savaşlar olmuşdu, bir-birlərindən insanlar öldürmüşdülər və bu kin-kudurət Peyğəmbərimiz gələn dövrdə də onlarda var idi və Peyğəmbərimiz gəldi, o kin-kudurəti sona çatdırdı və bu iki qəbiləni qardaşlaşdırdı. Yəni, Peyğəmbərimiz də gördü ki, bayramlar ehtiyacdır, mütləq. Bayram, yəni toplum bir araya gəlir. İslam dininə baxdığımız zaman əslində kiçik bayramlar da onun içərisində var. Məsələn, cümə namazı bir müsəlmanların bir araya gəlib bayram havasında yeni paltarlarını qusul abdestə alaraq gəlib
da ne üçün deyilir? Yani ilin sonunda, Ramazan sonunda çasıb müsəlmanlar da zənci müsəlmanlar kimi gözəl paltar alıb, evində şirniyat olsun, bir ət olsun, qazanı qaynasın deyə onlara da zənci müsəlmanların malından müəyyən miqdar, yəni bir adamın yeyib doyacağı qədər miqdarda gözəlliyi hardan gəlir? Ramazan bayramının gözəlliyi əsasən nəfis üzərində, farahül intisaru alə nəfs Peyğəmbərimiz tərifləyir. Yəni nəfis üzərində qələbə çalmağa sevinməyimiz. Farahül intisaru alə nəfs. Həqiqətən də indi Ramazan haqqında çox hədislər vardır ki, Ramazan mübarəkdir. Ramazan Allah'ın ayıdır. Asiyamu li ve ene acizi bihi. La halufu saimi indallah atyabun lihil misk. Yani oruç benimdir ve ben onun mükafatını veririm. Bəli. İsaimi farhatan. O kadar hadisler vardır ki, ben sami Ramazan'a imanın ve ihtisaban gufrem lehum ma taqaddeme min zenbi. Kim savabını Allah'dan gözləyərək Ramazanı ehya edərsə, keçmiş günahları bağışlanır. O qədər çox müjdələr vardır ki, və ən önəmlisi Quran ayıdır. Bilirsiniz, məsələn, hətta bu günü biz Yahudilərdə olsa bayram edərdik. Məsələn, nəfsini pərişan etməsi deyə və aclığın bilirsiniz insanın üzərində möhtəşəm təsirləri vardır. Aclıq elə bir şeydir ki, deyirlər ki, insanın qəlbində mənəvi bir qapı açılır. İnsan aclıq sayəsində qorxularını yenir. İnsan yəni dünyanı ələ keçirməyə çalışır. O yemək elə bəsit məsələ deyildir. O yemək şəhvəti elə bir şeydir ki, alimlərin görüşünə görə o yemək şəhvətindən sonra maqam mövqeyi hırsı artır insanın, dünyanı ələ keçirmə hırsıdır. Yemək hərisliyi insanı eyni zamanda məqam mövqe hərisliyinə sövq eləyir və başqalarına qarşı haqsızlıq etməyə də sövq eləyir. Tamamilə doğrudur, tamamilə doğrudur. O, Ali İmran surəsinin 14-cü ayı, Züyün əlindənsi, Hubbu şəhər. İnsan bunları ələ keçirdiyi zaman digərləri ilə yarışmağa başlayır, düşmənçilik etməyə başlayır, zülüm etməyə. Neyse, yəni çox məsələ vardır. Bizim mövzumuz, yəni bu kimi o qorxularını yenir və başqa bir atmosfer açılır ki, bu dünyada 60 il, 70 il yaşadıq, gedəsik o dünyaya. O dünyanı da oruç sayəsində insan aç qaldığı zaman hiss etməyə başlayır, görməyə başlayır ki, Allah elə. Çünki insan tox olduğu zaman daha çox günaha meyilli olur. Daha çox fəqirləri görməməyə meyilli olur. Deyib gülür, şənlənir, hüzün ondan getmiş olur. Da cəmiyyətdə yaşadığı insanların dərdləri ilə həmdərd olandır. Bəlməlim, söhbətimiz gözəl gedir və siz Peyğəmbərimizin Məkkədən Mədinəyə gələndə Mədinəlilərin o iki ütpərəsli ünsürlərin özündə ehtiva eləyən və qəbilələrin bir-biri ilə bir növ şan, şərəf yarışına çevrilən bu bayramları yerinə iki bayramı müsəlmanlara buyurdu ki, dini bayramlarımız sayırıq biz bunu Ramazan və Qurban bayramları. İstərdim Peyğəmbərimizin bayramı necə keçirdiyinə nəzər salaq. Bəli. Xüsusilə Ramazan bayramı necə keçirdi Peyğəmbərimiz? Ramazan bayramı gözəl. Peyğəmbərimiz səhər tezdən durardı və
ve şirniyat yeyirdi. Şirniyat dediğim yani hurma. Hurma. Hurmadan yeyirdi ve güzel paltarını giyerdi. Kusul alardı necelerden. Güzel paltarını giyerdi ve musallaya gelirdi. Yani namaz kılınacak yere böyle bir sahne. Bəli, bəli. Bunu da qeyd etmək lazımdır ki, yani məsciddə qılmazdı. Yani onlarda bir deyək ki, Mədinədə 30-40 məscid vardı sağ. Hamı bir yerdə qılardı. Yani stadion boyda yerlərdə olardı. İndi məsələn ərəblərdə və bəzi ölkələrə baxıram, məsələn Endoneziya kimi stadionlarda qılardı. Yani bu bayramın coşkusunu hamılıqla hiss olunsun deyə və Peyğəmbərimiz buyurardı ki, Ramazanda ilk işimiz namaz qılmaqdır. İlk işimiz xütbəsini oxuyardı, Ramazanın fəzilətindən, müsəlmanların Ramazanı necə keçirməsindən bəhs edərdi. Sonra da inərdi, bayramlaşardı, yəni hər kəslə bayramlaşardı, yəni uşaqları da xüsus olaraq hədiyyələr verərdi. Bu çox maraqlıdır, Vüqar müəllim. Mən də bir çox mənbədə rast gəlmişəm. Peyğəmbərimiz bayramda xüsusilə uşaqları unutmur. Bəli, bəli, unutmur. Onlara pay verirdi, hədiyyə verirdi, onları oxşuyurdu onları, bəli, könlərini alırdı. Onlarla dil xoşluq edərdi. Və evə dönərkən də Peyğəmbərimiz, yəni gəldiyi yoldan deyil, başqa bir yoldan dönərdi ki, yeni-yeni insanlarla görüşsün, yeni-yeni insanlarla bayramlaşsın, o şəkildə edərdi. Ümumiyyətlə, Ramazan bayramı necə keçirilməlidir? Ramazan bayramında dediyimiz xüsuslara riayət edilməlidir. Xüsusilə də qohum əqrəba ziyarətlərinə önəm verilməlidir. Küsürlər varsa barışdırılmalıdır. Küsürlər, kin, nifrət nə varsa, çünki bir hədisdə buyurulur ki, Allah-u Teala bayram günündə hər kəsə əff edər, ancaq müşahin xaric. Müşahin də şahna, şahın qarşılıqlı bir-birinə kin güdən kimsələr. Onları bıraxın, ta ki aralarında sülhə gəlincəyə qədər onları Allah-u Teala'nın bağışlamadı söylənir. Və xüsusilə də zəif kimsələr ziyarət olunmalıdır. Yəni kimsə ziyarətinə getməyən yetimxanalara gedilməsi lazımdır. Yəni ora məsələn bişirilən paxlavalardan, yeməklərdən evdə aparmaq lazımdır. Böyüklərin ziyarət olunması lazımdır. Sıla-i rəhim yəni əqrəbələrin ziyarət qohum əqrəba ziyarətinə xüsusi ziyarət olunmalıdır və hər kəsin bayramlaşması və bayramlarını təbrikləməsi, bir-birlərini ziyarət etməsi, bir-birlərinə xoş söz söylənməsi, bayram günündə dava-dalaş olmaz. Yəni bayram günündə bu xüsuslara xüsusilə diqqət etmək lazımdır. Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Ata-anıya, qohum-əqrabıya, yetimlərə, yoxsullara, yaxın və uzaq qonum-qonşuya, yaxın yoldaş və dosta, buluq tarıb yolda qalan müsafirə, yolçulara, əlinizin altında olanlara yaxşılıq edin. Həqiqətən, Allah özünü bəyənənləri, lovğalıq edənləri sevməz. Qur'an-ı Kerim, Nisa surəsi 36-cı ayə. Bayramları biz özümüz keçiririk və insanların, digər insanların da bayramı öz ailəsi ilə keçirməsi üçün lazımi köməkliyi də göstərməli ki, fitrə zəkatı da bunu bildirir, fitrə sədəqəsi bunu bildirir. Ramazanın sonunda biz fitrə veririk və kasıb insanların heç olmasa bayramı daha yaxşı öz ailəsi ilə birlikdə daha yaxşı keçirməsini təmin eləmək üçün biz bunu edirik. Və bunu da hər il Azərbaycanda Qafqaz Müsəlmanlar İdarəsi fitrənin miqdarını müəyyənləşdirir, açıqlayır və buna da uyğun insanlarımız bu fitrəni verirlər və dini baxımında böyük bir savab sayılır. Çünki əgər bir evdə bayramdırsa və bu evin evdə yaşayanların imkanı varsa o bayram süfrəsini təşkilləməyə qonşusunu da unutmamalıdır insan. Mütləq, mütləq. Çünki qonşusu açıkən toxuyatan bizdən deyildir, deyir Peyğəmbərimiz. Bunu da xüsusilə biz nəzərə almalıyıq. Yoxsa bayram olmaz. Yəni, əlbəttə. Ona görə də evində yemək pişməyən deyil. Mən xüsusilə bunu qeyd etmək istəyirəm ki, burada. Xüsusən də bayramı biz şəhidlərimizin ailələri ilə keçirməliyik. Şəhid ailələrimizlə və qazilərimizlə keçirməliyik. Heç, yəni, çünki onlar, Allah onlardan razı olsun, Allah onların məkanını cənnət eyləsin. Bu cənnət vətənin qorunmasında
müstəsna rollar oldu, canlarını baxasına qorurlar. Biz de onları heç bir, onların ailəsi bizim ailəmizdir. Kimi görməliyik? Biz de mənəvi dəstək gözləyirlər. Bəli, övladlarına hədiyyələr almalıyıq, övladları ilə vaxt keçirməliyik, ailələrini ziyarət etməliyik, onlarla bayramlaşmalıyıq. Yəni onların da Ramazan bayramını, digər bayramlarını gözəl keçirilməsi, onlara təsəlli vermək ki, onlar da yəni onların şəhidləri bizim şəhidlərimizdir. Əlbəttə onlar bizim üçün öz canlarını veriblər, ölkəmizin bütövlüyü üçün canlarını veriblər. Həm şəhid ailələrimiz, həm qazilərimiz unudulmamalıdır. Şübhəsiz ki, dövlət qayğısı onlara əhatə olunublar, amma onların bizdən gözlədiyi bu mənəvi belə deyək, yardımdır. Yəni mənəvi olaraq onların yanında olmalıyıq biz. Vüqar müəllim, şükürlər olsun ki, 70 il Ramazan bayramına gətirilən qadağan müstəqilliyimiz əldə olunduqdan sonra qalxdı. Və o dövrdən xalqımız Ramazan bayramını çox böyük coşqu ilə qeyd edir. Əlbəttə burada müəyyən məqamları da qeyd etmək lazımdır, mənfi məqamları da qeyd etmək lazımdır. Bu məqamlardan biri də ondan ibarətdir ki, bəzən biz dini bayramlarımızı sanki qara bayrama çevirmişik. Və hətta bəzən Ramazan bayramına da qara bayramı deyirlər bəzi bölgələrimizdə belə adətlərin olduğunu görmüşük. Əlbəttə ki, istənilən bayramda məzarları ziyarət eləmək, ölən insanlarımızı xatırlamaq gözəl bir əməldir. Çünki Peyğəmbərimiz də buyurub ki, ölülərinizi ziyarət edin, çünki siz ahirət xatırlamaq. Yəni, qəbristanlıqları ziyarət eləmək bizim borcumuzdur. Amma bu bizə o haqqı vermir ki, bayrama qara bayramadır bilək. Heç də Ramazan bayramı və ya digər bizim bayramlarımız qara bayram sayılmır. Bu bayramda insanlar məşru dinimizin icazə verdiyi şəkildə əylənə də bilərlər. Öz bayram sevinclərini digər insanlarla da bölüşə bilərlər. Çox doğru söylədiniz. Vüqar müəllim, mən sizin Ramazan bayramınızı təbrik edirəm və inşallah bu Ramazan bayramının bütövlükdə insanlıq üçün xeyrə, bərəkətə vəsil olmasını Allahdan niyaz edirəm. Çox sağ olun. Çox sağ olun, mən də sizin. Əziz tamaşaçılar, qarşıdan gələn Ramazan bayramımız mübarək olsun. Allah xalqımızı, millətimizi və bütövlükdə insanlığı şərdən qorusun. Allahım amin.